Prezident İlham Əliyevin İran İslam Respublikasının Prezidenti Seyid İbrahim Rəisi ilə də görüş olub, Qarabağın uzun illərdən sonra öz əzəli ərazisini Azərbaycana qovuşmasına sevincini ifadə edən Rəisi, İran şirkətlərinin Qarabağın bərpasında dəstək verməyə və öz xidmətlərini təklif etməyə hazır olduqlarını bildirib. Araz çayı üzərindən keçən Ağbənd marşrutunun və digər razılaşdırılan layihələrin hər iki ölkənin maraqlarına cavab verdiyini deyən İran Prezidenti qeyd edib ki, bu Azərbaycan, İran və Naxçıvan arasında nəqliyyat əlaqələrinə zəmanət verir və bu sahədəki qayıqları aradan qaldırır. İran prezidenti əlavə edib ki, rəqiblərimizin istəklərinin əksinə olaraq münasibətlərimiz gündən-günə yaxşılaşır və əlaqələrimizə mane olmaq istəyən ölkələr öz planlarını həyata keçirə bilmir və məyus olur. İkinci Qarabağ müharibəsindən sonrakı 3 il ərzində Ermənistanın öz öhdəliklərini yerinə yetirməkdən məhz Azərbaycanın əsas hissəsindən Naxçıvana gediş-gəlişi təmin etməkdən imtina etdiyini deyən prezident İlham Əliyev qeyd edib ki, bu onların seçimidir və onlar böyük səhvə yol veriblər. Araz çayının cənub sahili boyunca dəmir yolu və avtomobil xətti marşrutunun qısa müddət həyata keçiriləcəyini deyən prezident İlham Əliyev qeyd edib ki, nəticədə biri Astara çayı üzərindən, digəri isə Ağbənd ərazisindən olmaqla iki marşrut olacaq. Əvvəlki illərdə də regiondan kənar qüvvələrin İranla Azərbaycan arasında dostluq münasibətlərinə müdaxilə etmək cəhdlərinin olduğunu və bu cəhdlərin nəticəsiz qaldığını bildirən prezident İlham Əliyev qeyd edib ki, indi də düşmənlərimiz öz məqsədlərinə çatmayacaqlar. İran və Azərbaycan bundan sonra da uğurla əməkdaşlıq edəcək və münasibətləri gücləndirəcək.